Prezidentin Qırğızistana səfərini şef redaktorumuz İbrahim Kamiloğlu da müşayiət edir. Daha ətraflı indi o danışacaq. Buyur İbrahim, söz səndədir. Salam, hər vaxtın xeyir Arzu. Bəli, biraz əvvəl burada Azərbaycan və Mərkəzi Asiya ölkələrinin dövlət başçılarının qeyri-rəsmi məşvərət görüşü başa çatdı. Onu bildirim ki, bu platforma 2018-ci ildə Qazaxıstanın Astana şəhərində yaradılıb və 7 dəfə indiyə qədər görüş keçirilib. 2023-cü ildə keçirilən görüşdə Prezident İlham Əliyev, yəni Tacikistan paytaxtı Düşənbədə keçirilən görüşdə Prezident İlham Əliyev fəxri qonaq kimi dəvət olundu və çox qısa müddət sonra, yəni 2 il sonra 2025-ci ildə 7-ci iclasda isə Azərbaycan tam hüquqlu üzv kimi qəbul olundu. Özbəkistanda keçirilən görüşdə tam hüquqlu üzv kimi qəbul olundu və bu platformanın əsas ondan ibarət idi ki, yəni ona görə qurulmuşdu ki, Mərkəzi Asiya ölkələri problemləri öz aralarını, özlərinin müzakirəsi ilə həll eləsinlər. Müxtəlif burada problemlərdən söhbət gedir. İstər siyasi olsun, istər energetika sahəsində, istər iqlim dəyişikliyi məsələlərini, yəni müzakirə platforması kimi, dialoq kimi qurmuşdular. Amma sonradan da bu özünü doğrultdu ki, dialoq vasitəsilə aparılan görüşlər iki tərəfli münasibətlərin inkişafına da çox böyük töhfə verir və buna görə də daha da genişləndirildi və Azərbaycanın da bura cəlb olunması çox önəmli idi və təsadüfi deyildi. Çünki Azərbaycan həm Cənubi Qafqazla Mərkəzi Asiya arasında, eləcə də Mərkəzi Asiyanı Avropa bazarlarına birləşdirən əsas nöqtələrdən biridir. Çünki transsərhəd, daha doğrusu Transxəzər nəqliyyat marşrutu, eləcə də Bakı dəniz ticarət limanı, Bakı-Tbilisi-Qars dəmir yolu, orta dəhlizin inkişafı Mərkəzi Asiya bazarlarının, daha doğrusu Mərkəzi Asiya ölkələrinin Avropa bazarlarına, Türkiyəyə çıxışını daha da asanlaşdıracaq və onu qeyd edeyim ki, bugünkü görüşdə də bir bəyannamə imzalandı, Çolpanata bəyannaməsi imzalandı və bu bəyannamənin əsasında da bütün ölkələr qəbul edirlər və öz üzərinə öhdəliklər götürürlər ki, iqtisadi sahədə əməkdaşlığı genişləndirəcəklər, siyasi sahələrdə energetika, iqlim dəyişikliyinə uyğunlaşma məsələsi, xüsusilə Xəzər dənizi ətrafında baş verən prosesləri birlikdə həll eləmək barədə öhdəlik götürdülər. Bir-birinin ərazi bütövlüyünü tanımaq, müstəqilliyini tanımaq və bir-birinə lazım gələrsə dəstək vermək öhdəlikləri götürdülər və burada əsas məqsədlərdən biri də Türk dilli dövlətlərin bir-birinə daha da inteqrasiyası məsələsi burada önəmli rol oynayır və bu bəyannamədə ən önəmli məsələlərdən biri odur ki, burada əsasən istinad edilir ki, ölkələrin tarixi, sivilizasiyalarına, tarixi bağlarını, tarixi olaraq bir-birini bağlaması məsələsi, mədəni əlaqələrin tarixi köklərə gedib çıxması məsələsi burada özünü göstərir. Yəni bu o deməkdir ki, yəni sırf bu münasibətlər bugünkü geosiyasi vəziyyətə və yaxud da ki, dəyişən geosiyasi vəziyyətlərə uyğun yox, sırf tarixi köklərə uyğun bu məsələlər öz əksini tapır. Dediyim kimi, Azərbaycan da burada önəmli tərəfdaş kimi qəbul olunur və Azərbaycanın tam hüquqlu üzv olmasından sonra əvvələ C5 adlandırılan bu platforma artıq C6 adlandırılır və önəmli ölkə kimi edirəm. Azərbaycan burada görülür və bu bəyannamədə də Azərbaycanın önəmi xüsusi ilə vurğulanır. Hələlik məndən çatdıracaqlarım bu qədər. Buyurun, söz sizdədir. Təşəkkür edirik İbrahim ətraflı məlumat üçün. Davam edirik, hörmətli tamaşaçılar.